Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şəxslərə birdəfəlik ödəmənin verilməsinə dair ən çox verilən suallara aydınlıq gətirib. Qafqaz İnfo ən çox verilən sualları cavabları ilə birlikdə təqdim edib. Sual: Aprelin 1-nə qədər işsiz statusu alan vətəndaş birdəfəlik ödəməni almaq üçün yenidən qeydiyyatdan keçməlidir? Cavab: Xeyr, təkrar müraciətə ehtiyac yoxdur. Sual 2: İşsiz kimi qeydiyyata alınmaq üçün necə müraciət edə bilərəm? Cavab: e-tres.sosial.az portalında e-xidmətlər bölməsinə daxil olaraq e-tres.sosial.az portalında onlayn müraciət bölməsindən istifadə etməklə internetə çıxış imkanları olmayan işsizlər məşğulluq mərkəzlərinə zəng edərək. Sual 3: Bir dəfəlik yardımı, yəni 190 manatı almaq üçün elektron qeydiyyatdan keçmişəm. Təsdiq cavabı necə gələcək? Cavab mobil nömrənizə SMS-lə göndəriləcək. Sual 4: Nazirlik tərəfindən elan olunmuş qrafik əsasında qeydiyyatdan keçə bilməyənlər 190 manat bir dəfəlik ödəməni alma hüququnu itirirmi? Xeyr, qrafik üzrə müraciət vaxtı bitdikdən sonra, yəni aprelin 12-sindən hər hansı məhdudiyyət olmadan müraciət mümkün olacaq. Sual 5: Ailədə ər və ya arvadın hər ikisi, ha belə yaşı 15-dən yuxarı övladı da işsizdirsə, bir dəfəlik ödəmə kimə veriləcək? Ödəmə ailədə sosial ödəniş almayan ər və ya arvaddan birinə, ha belə işsiz olan əmək qabiliyyətli övladına veriləcək. Sual 6: Nəyə görə 190 manat? 2020-ci il üçün yaşayış minimumu 190 manat müəyyən edilib. Pandemiya şəraitində bu vəsait dövlətin sosial dəstəyi olaraq minimum ərzaq ehtiyaclarını qarşılamaq üçündür. Sual 7: Şəxs özü, arvadı, uşaqları və ya valideynləri ilə birlikdə yaşayır. Bu halda 190 manat bir dəfəlik ödəməni almaq üçün kimin müraciət etmək hüququ var? Şəxs öz arvadı ilə birlikdə bir ailə sayıldığı üçün ər və ya arvaddan birinin ayrıca müraciət hüququ var. Valideynləri isə digər ailə sayıldığından ər və arvaddan birinin ayrıca müraciət etmək hüququ var. Sual 8: 15 yaşdan yuxarı əmək qabiliyyətli şəxs valideynləri ilə birlikdə yaşayır. Bu halda bir dəfəlik ödəməni almaq üçün kimin müraciət etmək hüququ var? 15 yaşdan yuxarı əmək qabiliyyətli şəxsin özünün fərdi qaydada müraciət etmək hüququ var. Eyni zamanda valideynlərinin, ər və ya arvaddan birinin ayrıca müraciət etmək hüququ var. Sual 9: Mobil nömrəsi öz adına olmayan şəxslər bir dəfəlik ödəməni almaq üçün necə qeydiyyatdan keçə bilərlər? Sosial.gov.az saytında müraciət bölməsində müvafiq məşğulluq mərkəzinin qeyd olunmuş telefon nömrələrindən birinə zəng edərək qeydiyyatdan keçə bilərlər. Bir dəfəlik ödəməni almaq üçün müraciəti qeydiyyatda olduğum, yoxsa yaşadığım yerə üzrə etməliyəm. Müraciət üçün qeydiyyat və ya yaşadığınız ünvanın fərqli olması maneə yaratmır. Aliment alan işsiz qadının bir dəfəlik ödəməni almaq hüququ var? Bəli, var. Ər və ya arvaddan biri xarici ölkə vətəndaşıdırsa, digərinin 190 manat bir dəfəlik ödəməni almaq hüququ varmı? Bəli, var.